Qarabağdan Ermənistana qaçan terrorçu Vitali Balasanyan silahlarını ölkə polisinə təhvil verərək təslim olub. Bu barədə Ermənistan İstintaq Komitəsi məlumat yayıb. Məlumata görə Balasanyan Mərkəzi Polis İdarəsinə gedib özünü təqdim edib və üzərindəki 16 ədəd 9 mm çaplı patronla doldurulmuş 2 ədəd darağı olan Makarov tipli tapançanı təhvil verib. İstintaq Komitəsindən bildirilib ki, Ermənistan qanunvericiliyinə uyğun olaraq məsələ ilə bağlı cinayət işi başlanıb. Silahların qanuni olub-olmaması araşdırılır. Məğrur Salmonov, Stat TV.